Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün büdcəsi az olan dostlarımıza kupçalı, əşyalı mənzil, orijinal 2 otaqlı kupçalı bir mənzildir. Qiymət də 69 min manat nəzərdə tutulub. Çəkilişə qonaq otağından başlamışam. Əsas giriş qapısı ilə tanış olaq, hərəkət eləyək əsas giriş qapısına doğru. Baxın, bura əsas giriş qapısı mənzilə daxil olmaq üçün. Əsas qapıdan evə daxil olduqda bu formada dəhliz sahəsi qarşılayır. Bütün otaqlar dəhliz vasitəsilə bölünür. Soldan davam eləyək bir-bir tanış olmağa. Burada sanitar qovşaqdır, binada qaz, su, işıq, bütün kommunallar vasitəsizdir. Burada solda qonaq otağıdır, qonaq otağından eyvan sahəsinə keçid var. Eyvan sahəsindən artıq xırdalıqlarla gələndə tanış olarıq. Qazın sayğacı kombi aparatı nəzərdə tutulub orada. Qiymət 69 min manatdır. Hərəkət eləyək. Baxın, burada mətbəx sahəsidir. Orijinal 2 otaqlı, kupçalı bir mənzil. Xırdalan şəhərində Av Park yaşayış kompleksinə yaxın bir məsafədə yerləşir. Burada isə yataq otağıdır. Qiymət 69 min manat. Xırdalan şəhəri Av Park yaşayış kompleksinə yaxın 4 mərtəbəli binanın 4-cü mərtəbəsində. Mansard deyil, tam qanuni mərtəbədir. Qiymət də 69 min manat. Real alan dostumuz gəlsin. Qiymət yenə də ev sahibi ilə danışıq əsnasında müzakirə edilə bilər. Sağ olun, salamat qalın.